Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün 23 aprel 2021-ci il tarixində keçirilmiş DİM 11-ci sinif buraxılış imtahanı riyaziyyat suallarının izahını verməyə çalışacağım inşallah. Başlayaq birinci sualdan. Birinci sualda bizə V və F çoxluğu verilib. F çıxılsın, V çoxluğunu müəyyən edin, soruşur. Uşaqlar belə verəndə, bu şəkildə verəndə birinci çoxluğu yazırsınız. F çoxluğunu yəni. Yəni bizdə birinci yerdə F durur, düzdürmü? F-i yazdıq. 3, 5, 7, 9, 11 və 13. F çoxluğunu yazdınız. İndi F çoxluğundan V çoxluğunda olan elementleri çıxacaq. V çoxluğunda olan elementler hansılardır? 2, 3, 4, 5. Yəni bizim F çoxluğundakı olanlara çıxacaq da təbii ki. Deməli 3 var, çıxdıq. 5 var, çıxdıq. Bizim geriyə, yəni bunu belə yazım. F çıx V bərabərdir. Deməli F çıx V çoxluğumuz oldu 7, 9, 11 və 13. Bu da bizdə uyğun gəldi B variantına. Aynı oldu. Bu şəkildə veriləndə birinci çoxluğu yazırsınız. Sonra da ondan ikinci çoxluğudakı olan elementleri çıxırsınız. Keçdi ikinci suala. İkinci suala bizə deyir ki, ABC üç bucağında bucaq C 90 dərəcədir. Yəni düz bucaqlı üç bucaqdır. Sinus A alfa buraq, kosinus alfanı tapın. Deməli, birinci sinus alfanı tapaq. Sinus alfa bərabərdir. Nəyə? Sinus alfa, alfa bucağının qarşısındakı katetin hipotenuza nisbətidir. Düzdür. Yəni, qoy geri gedim, A bölünsün C. Və vur kosinus alfa deyir. Kosinus alfanı da tapaq. Kosinus alfada alfaya bitişik katetin. Alfaya bitişik katetin. Düzdür. Digər bitişik olan hipotenuzdur da zaten. Yəni diqqətli oluruq. Alfaya bitişik katetin. Yəni B'nin S'yə nisbəti. İndi uşaqlar. Bizdən bunların hasilini istəyir. Sinus alfa vuraq. Kosinus alfa. Deməli sinus alfa vuraq. Kosinus alfa bərabərdir. A bölünsün S vuraq. B bölünsün C. Bu da eləyir. A vur B bölünsün C'nin kvadratı. A vur B bölünsün kvadratda Y variantına uyğun gəlir. Keçdi üçüncü suala. Deyir ki, Y bərabərdir. Mənfi X kvadrat üstə gəl 4X parabolası ilə Y bərabərdir 4X minus 9 düz xəttinin kəsişmə nöqtəsinin. Kəsişmə nöqtələrini tapın. Kəsişmə nöqtələrini deyir. Çünki biz bilirik ki, bu paraboladır. Və bu da düz xəttin tənliyidir. Düzdür. Kəsişəndə iki nöqtədə kəsişəcək. Yəni və biz o koordinatları, yəni o iki kəsişmə nöqtəsinin koordinatlarını tapmalıyıq. Bunu da tapmaq üçün bilirik ki, bunları bərabərləşdirməliyik. Niyə? Həmin nöqtələrdə koordinat parabolanın və düz xəttin koordinatları üst-üstə düşür. Gəlin bərabərləşdirək. Mənfi x kvadratı üstə gəl 4x bərabərdir 4x minus 9a. İndi necə eləyək? Mənfi x kvadratı üstə gəl 4x çıx 4x bərabərdir mənfi 9a olur. 4x'lar islah olunur. Mənfi x kvadratı mənfi 9a bərabər olur. Hər iki tərəfdə mənfiyə vursaq, x kvadratı bərabər olur 9a. X kvadratı 9'dursa, onda x bərabərdir mənfi müsbət 3'ə. İndi x'ı mənfi müsbət 3 tapdıq. Yəni, bu nöqtələrdən birinin x'ı. Birinin x, yəni x1 deyək də mənfiyə uyğun gəlir. Bunun da koordinatı x2-si də müsbət 3-ə uyğun gəlir. İndi həmin nöqtələrdə y-i tapmalıyıq təbii ki. Gəlin tapaq. Deməli x1 3-dür. Gəlin y-i tapaq. Y1 hansında istəyirsiniz yerinə qoyun, onsuz da həmin nöqtələrdə y-lər bərabər olacaq. Mən xətti tənlikdə qoymaq istəyirəm. Daha asan olur. 4 vuraq 3 çıx 9. Yəni y1 bərabərdir. Əslində qarşısından elə yazım. 4 vur 3 nə edir? 12, 12 çıx 9, 3. Yəni x1, y1 oldu 3, 3. Keçdi 3, 3 olan variant 3, 3. Yəni uşaqlar 3, 3 olan variant bir dənədir. Fikir verin. Elə bu D variantı olacaq. Amma yenə də ikincisində tapaq. X2 bərabərdir. Mənfi 3. Y2 də bərabərdir. Yenə aparıram burada xətti tənlikdə yerinə qoyuram. 4 vuraq mənfi 3. 4 vuraq mənfi 3, çıx 9. Bu da eləyir. Biraz balacalaşdım.
4 vur mənfi 12 eləyir. Mənfi 12'dan da 9 çıxanda mənfi 21. Yəni mənfi 3, mənfi 21. Bu da ödədi. 4-cü sualda deyir ki, S ən kiçik sadə ədəd olarsa, S bölünsün 5-K ifadəsinin düzgün kəsri olması üçün K tam ədədi hansı şərtə ödəyər? S ən kiçik sadə ədəd olarsa, S ən kiçik sadə ədəddirsə, o zaman S 2-dir. Düzdür mü? 1 deyil, çaşmayın. 1 nə sadədir, nə mürəkkəbdir. Ən kiçik sadə ədəd 2-dir. Həm də yeganə sadə ədəddir ki, 2 cütdür. Davam edək. S-ni təyin elədik. Bizə deyir ki, S bölünsün 5-K ifadəsi düzgün kəsir olması üçün. Biz də bilirik ki, düzgün kəsirdə nə olur uşaqlar? Məxrəc böyük olur surətdən. Yəni, S-dən, S-nin də yerinə birbaşa 2 yaza bilərəm də, düzdür. İndi baxaq, 5-K böyükdürsə 2-dən, bizə K lazım olduğuna görə, elə burada hər tərəfdən 5 çıxıram, mənfi K böyükdür. 2-dən də 5 çıxanda mənfi 3. Hər iki tərəfi mənfiyə vururam. Biz bilirik ki, hər iki tərəfi, yəni bərabərsizliyin hər tərəfini mənfiyə vurduğumuz zaman bərabərsizlikdə işarə dəyişir. Yəni bu K böyük, mənfi K böyükdürsə artıq kiçikdir olur. Aydın oldu, K kiçikdir 3-dən. Biz də deyir ki, K düzgün kəsir olması üçün K tam ədədə hansı şərti ödəyər? K kiçikdir 3-dən. K da kiçikdir 3-dən A variantına uyğun gəlir. Aydın oldu, keçdik. 5-ci sualda bizə deyir ki, diaqonalı 5√3 cm olan kubun həcmini tapın. Deməli, biz də bilirik ki, kubda diaqonal bərabər olur A√3-ə. Necəsini də izah eləmirəm, sadədir. Yadınızda isə D kvadratı bərabər olurdu 3A kvadratına, oradan da D bərabər olurdu A√3-ə. Deməli, burada kubun həcmini istəyir. Bu bərabər oldu nəyə? 5√3-ə. Bu kökdə 3-dür bölsəm hər tərəfə, deməli A bərabərdir, 5 imiş. A 5-dirsə, kubun həcmi A kubudur. A kubu da, yəni 5-in kubu. Bu da eləyir 125 santimetr, kub santimetr. Kub santimetr. Deməli, bu da eləyir C variantı. Keçdiyi 6-cı suala. 6-cı sualda bizə nə deyir? Deyir ki, AN ədədi silsiləsində A3 üstə gəlsin A7 bərabərdir 14 olarsa, A5-i tapın. Deməli, fikir verin uşaqlar. Burada A3-nə, A7-nin yerinə qiymətlərini qoyub sistemdən də eləmək olar. Belə də fikirləşmək olar. Biz bilirik ki, əgər N, buna K deyək, K bərabərdirsə M üstə gəlsin, N bölünsün 2-yə, o zaman ədədi silsilədə AK bərabər olur AM üstə gəlsin AN bölünsün 2-yə. Aydın oldu, yəni belə bir qaydamız var idi. İndi burada da M, yəni bizim elə bir ki, bu 3-lə 7, M-lə N-dir. Aydın oldu. İndi bizdə yəni A5 bərabər olur nəyə? A3 üstə gəl A7 bölünsün 2-yə. Bu da eləyir. A3 üstə gəlsin A7 eləyəcək 14 özü verib də. Bunu da bölürük 2-yə. Bu da eləyir 7. Cavab D variantı. Bu ədədi silsilədə bir qaydadır. Yəni, belə də fikirləşə bilərsiniz ki, A5 özündən eyni uzaqlıqda olan, yəni eyni uzaqlıqda olan iki həddin ədədi ortasına bərabərdir. Və yaxud da belə bu qayda ilə yadınıza saxlaya bilərsiniz. Deməli, belə deyim də, baxın, baxın, burada 5 bərabərdir 3 üstə gəl 7 bölünsün 2-yə. Düzdür, yəni, yəni bu A5-i istəyir də bizdən. Onda bizdə A5 də bərabərdir. A3 üstə gəl A7 bölünsün 2-yə. Yəni, bu buna uyğun gəldi, bu da buna. Davam edək. Sadə sual. Deməli, 7-ci sualda bizə bir trigonometrik tənlif verilib. Tangens mənfi 4x bərabərdir 1√√3-ə. Biz də bilirik ki, trigonometrik tənliklər içərisində ən sadəsi tangensdən kotangensdir elə. Deməli, sadəcə burada bir dənə dəyişiklik eləyəcəyik. Tangens mənfi 4x, ümumiyyətlə tangens x tək funksiyadır, düzdür. Ümumiyyətlə, trigonometrik funksiyalarda kosinusdan başqa hamısı təkdir. Tək funksiyada necə olurdu? Tək funksiyanı da buradan yadımıza salaq. F mənfi x bərabər olur mənfi f x-a yadımızdadırsa. İndi tangens də tək funksiyadır, düzdür. Tangens
Mənfi 4x beraber olacak. Mənfi f. F neydi? Tangens yani. Tangens 4x'a. Aydındır. İndi yazıram artık tangens mənfi 4x'in yerine. Mənfi tangens 4x beraber de 1 bölünsün kökte 3'e. O zaman tangens 4x da beraber olur. Her tarafı mənfiye bölsem veya vursam 1 bölünsün. Mənfi 1 böl kökte 3. İndi tənliyi həll eləyə. Tənliyi həll eləmək üçün biz bilirik ki, birinci nəyi yazım? Düsturu yazım yaxşı. Tangens x beraber de 6 düzdür. O zaman x beraber olur. Arc tangens A, yəni arktangens A ne deməkdir? Tangens A'nı hansı dərəcədə alır deməkdir birinci rübdə? Üstə gəlsin dövrü, yəni pi k. İndi artıq keçək həllə. Deməli, yazıram, bizim argumentimiz 4x-dir. Düzdür, 4, burada x idi, amma indi 4x-dir. Ona görə 4x yazmalıyam. 4x bərabərdir arktangens. Ark, biraz balacalışdıraq. Arktangens. Mənfi 1 böl kökdə 3. Üstə gəlsin pi k. İndi biz bilirik ki, tərs trigonometrik funksiyalar keçəndə arktangens mənfi olanda o mənfi qarşıya keçirilə. Yəni 4x bərabər olur mənfi arktangens 1 böl kökdə 3-ə. Aha, üstə gəl pi k. İndi burada da baxırıq. Yəni tangens 1 böl kökdə 3-ə birinci rübdə hansı dərəcədə alır? Pi bölünsün 3-də, özür dilerim, pi bölünsün 6-da 30 dərəcədə alır. Tangens artan funksiyada 30-da 1 böl kökdə 3 alır, 60-da da kökdə 3 bölünsün. Kökdə 3 alır, özür dilerim. 60-da da kökdə 3 alır. Ümumiyyətlə, yaxşı tangensdə 1 bildiyim, tangens 0-da 0 alır, 30-da 1 böl kökdə 3 alır, 45-də 1 alır, 60-da kökdə 3 alır. 90-da da təyin olunmur. Çünki 0-a bölmək olmaz. Neysə, bunları da təkrarladıq. 4x bərabər olur mənfi pi bölünsün 6, üstə gəlinsin pi k. İndi bizdə x, yəni tənliyi həll etmək, x-i tapmaq deməkdir, düzdürmü? Hər iki tərəf, hər, yəni bərabərliyin sol və sağ tərəfini 4-ə bölək. X bərabər olur mənfi pi bölünsün 24. 24-dür bu. Üstə gəlinsin pi k böl 4. Yəni cavab, bir dəqiqə, C variantı K'da daxildir Z-də. Yəni tam ədəddir. C variantı. İnşallah aydın oldu. Keçdik 8-ci sualı deyir ki, kök altda B kvadrat üstə gəl 29, çıx kök altda B kvadrat üstə gəl 5 bərabər 4 olarsa, kök altda B kvadrat üstə gəl 29, üstə gəlsin kök altda B kvadrat üstə gəl 5 ifadəsinin qiymətini tapın. Deməli, biz bu ifadəyə baxan kimi görürük ki, bu A minus B'ni verib, A plus B'ni soruşur. Amma A və B çox, yəni biz bunları üzərində bir əməliyyat aparsaq, rahatlıqla tapa biləcəyimiz ifadələrdir. Yəni normal halda A minus B'ni verib, A plus B'ni soruşmaq, yəni hər misalda olmur. Amma buna baxın, deməli, buna bir A baxsaq, buna bir B baxsaq, A minus B'ni verib, buna da bir A kimi baxsaq, A plus B'ni de, buna da bilmirik, biz C deyək. Aydın oldu. İndi yazaq alt alta. Deməli, kök altında B'nin kvadratı üstə gəlinsin 29. Çıx. Kök altında B kvadratı üstə gəlinsin 5 bərabərdir 4. Altdan yazıram. B kvadratı üstə gəl 29. Üstə gəl B kvadratı üstə gəl 5. Bərabərdir C. İndi bunu sistem kimi baxsam, uşaqlar tərəf-tərəfə neynəsəm, vursam nə olar? Tərəf-tərəfə vursam, bunları bir-birinə vurduqda neynir? Yəni, bu şəkildə deyim də, baxın. Sistem kimi yox. Sistem kimi yox. Üzr istəyirəm, uşaqlar. Yəni, biz bura toplamayacaq ki, niyə sistemini istifadə edirik ki? Biz bunları tərəf-tərəfə vuraq. Yəni, kökdə B kvadratı, kökdə B kvadratı üstə gəlinsin 29, çıx B kvadratı üstə gəl 5.
Bunu da vururam. Yani A minus B vur A plus B neyinir? O şekilde vururam. Kökte B kvadratı üstte gel 29. Üstte gelsin B kvadratı üstte gel 5. Bu S'ydi düzdü. Bu da 4 vurak S'ydi. Yani biz bu tarafları vurduk birbirine. Yani bunların da cevaplarını vurmalıyıq tabii ki. Bu da 54 S. İndi uşaqlar fikir verin. A minus B. A plus B. Yani A kvadratı minus B kvadratı demektir de bu. Yani bu bizde A'dı. Bu da bizde B'di. Yani benim cevabım ne olmalıdır? A kvadratı çıx B kvadratı. Yani bizde A B'nin kvadratı üstte gelsin 29 idi kökte. İndi onu kvadrata yükselttiğimiz zaman artık kök getdi daha düzdü. Çıxaq. B kvadratı üstte gel 5 ile yani kökte B kvadratı üstte gel 5 ile kvadrata yükselttiğimizde kök getdi. Kaldı B kvadratı üstte gel 5. Bu şekilde yazıq hala ki. Beraberdi 4 S'ye. İndi mötərizəni açsam. B kvadratı üstte gelsin 29. Çıx B kvadratı. Çıx 5 beraberdi 4 S. B kvadratlar gedər. 29'dan 5 çıxanda eləyər 24. 24 beraberdi 4 S'ye. Deməli S'nin içi olacağı zaman 6. Düzdür. S 6 cevab Y variantı. 9-cu sualda bizə deyir ki, katangens alfa bərabərdə mənfi 1 olarsa, kosinus kub alfa çıx, sinus kub alfa bölünsün, sinus kub alfa minus 2 sinus kvadratı alfa vur, kosinus alfa ifadəsinin qiymətini tapın. Bəzi şəkillər götürüb bunu kublar fərqi kimi açılır, amma lazım deyil. Bizə lazımdır ki, yəni biz ifadəni katangensə gətirək. Çünki biz katangensin qiymətini bilirik. Katangens də nə deməkdir? Katangens alfa bərabərdir sinus. Özür istəyirəm. Kosinus alfa bölünsün sinus alfa. Düzdür. Yəni mənə verilən ifadəni sinusa bölsəm, yəni katangensə gətirmiş olaram. Amma sinusun hansı dərəcəsinə? İfadəyə baxırsınız, ən yüksək dərəcə hansıdırsa, kubdur, düzdür. Biz sinus kub alfaya bölürük. Sinus kub alfaya böldüyümüz zaman kosinus kub alfa bölünsün sinus kub alfa birbaşa yazıram. Nəyinir? Yəni həm surəti, həm məxrəciyi sinus kub alfaya bölürəm. Kosinus kub alfa sinus kub alfaya böləndə eləyir katangens kub alfa. Elə mənə də bu lazımdır. Düzdür. Çıx sinus kub alfa da sinus kub alfaya böləndə eləyir 1. Sürəti sinus kub alfaya böldük, bitdi işimiz. İndi keçirik məxrəci sinus kub alfaya bölməyə. Məxrəci sinus kub alfaya böləndə sinus kub alfa bölü sinus kub alfa eləyir 1. Çıxaq. 2 sinus kvadratı alfa vur kosinus. Yəni bax bunu sinus kub alfaya böləndə sinus kvadratları gedir. Kosinus alfa bölü sinus alfa qalır. Kosinus alfa bölü sinus alfa da yenə katangens alfadır. Yəni 2 vur katangens alfa. Aha, bərabərdir. İndi qiymətləri yazıram sadəcə yerinə. Qiymətləri yerinə yazdığım zaman belə eləyim. Qiyməti yerinə yazdığım zaman nə olur? Katangens kub alfa, yəni mənfi 1-in kubu çıx 1 bölünsün 1 minus 2 vur mənfi 1. Qoyansın mənə 2 vur mənfi 1. Bu da bərabərdir. Yuxarıdan mənfi 2 alınır. Yəni mənfi 1 çıx 1. Aşağıda da alınır 1 üstə gəlir ki, yəni 3. Mənfi 3-də 2. Deməli, 10-cu sualda bizə deyir ki, bərabərliklərdən neçəsi doğrudur? Birinci sualda deyir ki, kökdə 64 bərabərdir 8 iyə. Xeyr, kökdə 64 8-ə bərabərdir elə. 1 getdi. 2-də deyir ki, mənfi 81 bərabər, kökdə mənfi 81 bərabərdir 9 iyə. Mənfi 81-i bu şəkildə yazsaq, uşaqlar, 81 mənfinin yerinə i-nin kvadratı şəklində aydın oldu. Bu da eləyər kökdə. Kökdə yox, artıq cavabı yazıq da. 9i. Aydın oldu. Yəni, bu düzdür. Keçdi 3-ə. Mənfi 9, mənfi 3-ə bərabərdir. Xeyr. Mənfi 9-dan 3 çıxmalıdır. Ya da 3i. Bu da səhvdir. Keçdi 4-ə. 100, kökdə 100 bərabərdir. Mənfi müsbət 10-a. Xeyr. Hesabi kvadrat kökdür bu. Müsbət 10 olmalıdır. Bu da getdi. Gəldi 5-ə. 25-də 9 bərabərdir. 5-də 3-ə. Bəli, bu düzdür. Yəni, cavab 2-5. Bərabərliklərdən necəsi doğrudur? 2 ilə 5 doğrudur. Yəni, 2 dənəsi doğrudur. Keçdi 11-ci suala. Deyir ki, fx bərabərdir 2x sinus 2x minus 3 funksiyasının törəməsini. Aha, axır ki, törəmə düşdü. X bərabərdir pi bölü 4 nöqtəsində qiymətini tapın. Aha, deməli,
Törəmə düşdü. Nəyin törəməsi düşdü? Hasilin törəməsi düşdü. Hasilin törəməsi düşdü. Gələn dərs nə idi? Gələn imtahanda nisbətin də törəməsi düşə bilər. Onu da hazırlıqlı olun. Birinci gələn hasilin törəməsini mən yazım. Məsələn, A vuraq B-nin törəməsi. A vuraq B-nin törəməsi nəyə bərabərdir? A-nın törəməsi vur B. Üstə gələnsin. B-nin törəməsi vur A. Aynı oldu, bu hasilin törəməsi. İndi A bölünsün B-nin törəməsini yazıram. A bölünsün B-nin törəməsini yazanda ilk asanı həll edin. Məxrəcdə olur B-nin kvadratı. Törəmə zad yoxdur məxrəcdə. Yaxşı, B-nin kvadratı. Surətdə isə A-nın törəməsi elə bir ki, hasildəki kimi ancaq fərq olacaq. A-nın törəməsi vur B, çıx. B-nin törəməsi vur A. Aydın oldu. Bu bizə lazım olmayacaq burada. Sadəcə xatırlatmaq üçün yazdım. Keçdi. Fx. Özür istəyirəm. Fx bərabərdir. 2x vuraq. Sinus 2x. Çıx 3-ün törəməsini tapacaq. Deməli, biz burada əslində fərqin törəməsini taparaq. Amma fərqdə də azalan nədir? Bir hasildir. Düzdür. O zaman yazıram. Bərabərdir. 2x'ın törəməsi vuraq. Sinus 2x. Üstə gəlinsin, hasil də xı 2x vuraq sinus 2x'ın törəməsi. Sabitin törəməsi 0-dır, deyə də artıq heç bu mənfi 3-ün törəməsini yazmağa ehtiyac yoxdur. Bərabərdir. 2x'ın törəməsi eləyir 2 vuraq sinus 2x. Üstə gəlinsin 2x vuraq sinus 2x'ın törəməsi nədir? Ümumiyyətlə sinusun törəməsi nədir? Sinus funksiyasının törəməsi kosinusdur. Yəni, kosinus 2x yazıram. Kosinus 2x. Və bu, yəni sinus 2x mürəkkəb funksiyası sayılır. Və orada 2x-ın da ayrıca törəməsini yenə tapıb kosinus 2x-ə vurmalıyam. 2x-ın törəməsi elə 2-di. Yazdıq bura. Bərabərdir. Bərabərdir nəyə? 2 vuraq sinus 2x. Üstə gəlsin 2x. Birinci belə yazım. 2 sinus 2x. Üstə gəlinsin. 2x 2-yə vuram 4x. Kosinus 2x. Deməli, bizə nə istəyir? X bərabər pi böl 4 nöqtəsində. Bu törəmənin, yəni biz f törəmə x-i tapdıq. Buna bərabər də düzdür. Burada x-in yerinə pi böl 4 qoyacaq. Yəni, elə ki, biz f, bir deyilə, belə yazım. Baxın, f törəmə x-i tapmışsınız. İndi sizdən baxın, bunu istəyir. Yəni, pi böl 4. Yəni, bu sizdə buna bərabərdirsə, onda sadəcə x-in yerinə pi böl 4 qoyacaqsınız. 2 vuraq sinus 2 vuraq pi böl 4 qoyduğum qiyməti x-in yerinə üstə gəlsin. 4 vuraq pi böl 4 vuraq kosinus 2x, yəni 2 vuraq pi böl 4. Bərabərdir. Burada nə inirik? Deməli, 2 ilə... Bir dəqiqə, neysə biz səhv eləmədik. 2 sinus 2x-i yazdıq. Üstə gəlsin. 2x vuraq kosinus 2x. Vur 2, hər şey düzdür. İndi 2 sinus pi böl 2 eləyir də bu düzdür. Sinus pi bölünsün 2. Üstə gəlinsin. 4 vur pi bular gedir. Bu da qalır pi. Üstə vurulsun. Kosinus pi böl 2 bərabərdir. İndi uşaqlara baxaq. 2 sinus pi vur pi böl 2, yəni sinus 90 dərəcədə 1-dir da, düzdür, 2 vur 1, yəni eləyəcək 2. Üstə gəlsin, mən bu pi-dən nə rahat idim? Şimdi, bu niyə bu pi alındı? Amma burada kosinus pi böl 2 var axı, hansı ki kosinus pi böl 2-də 0-dir, yəni pi vur 0. O da gedir, yəni cavab 2 qalır. Ona görə təzdən misalın gedişatına baxdım ki, neysə səhv eləmədikmi deyə. Amma zətən o pi-ni 0 yox eləyirmiş. Cavab oldu 2, y variantı. Keçdiyi 12-ci suala. 12-ci sualda deyir ki, 2 oxşar çox bucaqlının perimetrləri 70 cm və 80 cm-dir. Birinci çox bucaqlının bir tərəfi 14 cm olarsa, ikinci çox bucaqlının uyğun tərəfini tapın. Biz də birinci
çox bucaqlı, F kiçik deyətə, P kiçik deyətə, doğrusu perimetri P kiçiyin, P böyüyə nisbəti, deməli, 70 bölünsün 80-dir, hansı ki bu bizdə oxşarlıq əmsalına bərabərdir, düzdür. Bu uşaqlar bu oxşarlıq əmsalı, əgər sahələrin nisbəti olanda K kvadrat olur, kubların, yəni S kiçik böl, S böyük məsələn olsaydı, bu K kvadratı olacaqdı. Və ya həcim, məsələn, üç ölçülü bir cisim olsa, V kiçiyin, V böyüyə, yəni həcimlərin nisbəti K kubuna bərabər olacaqdı. Yəni sizin neçə ölçülüdürsə, məsələn, perimetr bir ölçülüdür, düzdür, sahə iki ölçülüdür, en uzun, həcim üç ölçülüdür, en uzun hündürlük. Yəni K da ona görə dəyişir. İndi deyir ki, birinci çox bucağının bir tərəfi 14 cm olarsa, ikinci çox bucağının uyğun tərəfini tapın. Yəni bizdə tərəflərin də nisbəti, tərəf də yəni bir ölçülüdür də, düzdür. Yəni tərəf kiçik, böl tərəf böyük bizdə olmalıdır. Neçə? 70 bölünsün 80, bunu gerek yazardıq. 7 bölü 8, eyb yoxdur. Belə ixtisar eləyək, 7 bölü 8 deməkdir, onsuz da bu. Deməli, bərabər olmalıdır. 7 bölünsün 8-ə. İndi bizdə birinci çox bucaqlı, elə kiçik çox bucaqlı nəzərdə tutub bu. Yəni 14 bölünsün T böyük, yəni böyük tərəf bərabərdir 7 böl 8-ə. Buradan da aydın görünür ki, T böyük 16 imiş. T böyük tərəf, yəni böyük tərəf 16 imiş. Aydın oldu. Yəni cavab A variantı. Keçdik 13-cü suala. Deyir ki, çevrənin mərkəzi 10 nöqtəsi AOD 110 dərəcə. AOD haradır ki? AOD hə bura. Bura 110 dərəcə. Və ümumiyyətlə bu suallarda bir dənə şeyi xatırlayın ki, tam çevrə 360 olmalıdır. BOC, BOC 80 dərəcə. Yəni bu da qarşılıqlı deyil. Bəzən uşaqlar bunu götürüb bu da 110 olmalıdır deyirlər. Qarşılıqlı deyil bunlar. Çünki yəni bu düz xəttlə bu düz xətt belə kəsişməyib, yaxşı? Hə, sonra nə deyir bizə başqa? 80 dərəcə dedi. 100 dərəcə haradır? DOC. DOC də 100 dərəcə. Bizdən nəyi soruşur? AOB-ni soruşur. Bu eləyir toplam 360 eləməlidir dedik. 110, 100, 210, 210 üstə gəlir 80, 280. 360-dan 280 çıxırıq. Bizim olur AOB-miz. AOB-miz. Bu da neçə eləyir? Elə 80 eləyir də, hə? 80 yox da xırda. Yəni D var ya. D 90. Yox, niyə səhv oldu? 210. Niyə 280? Niyə 280 yazıq? Bura 290 imiş. 210, bu da 80, 290. 360-dan 290 çıxanda eləyir 70 dərəcə B variantı. 14-cü sualda deyir ki, A parametrinin hansı qiymətində AX üstə gəlsin 15 bərabərdir 0 tənliyinin həlli yoxdur. Biz xətti tənliyi keçəndə nə demişdik? AX bərabərdir B. 7-ci sinifdə də bu keçirilir. Yəni, 7-ci sinifdə keçirilir bu, belə demək istəyirəm. AX bərabərdir B tənliyində A bərabərdir 0, B bərabər deyil 0 olduqda bu tənliyin həlli yoxdur. Niyə? Çünki A-ya sən 0 desən, X-ı nə istəsən də, nə istəsən götür. B 0 eləməlidir, düzdür. Amma sənə deyir ki, B 0 deyil. Hansı ki, sən elə burada da görürsən, onu AX bərabərdir, mənfi 15 olur. Tənliyin həlli olmaması üçün A 0 olsa, A, yəni 0 vur X 0 eləməlidir, amma mənfi 15 edir. Yəni o deməkdir ki, elə bir X yoxdur ki, 0-a vurasan, mənfi 15 eləsin. Aydın oldu, yəni X bərabərdir, boşluq. Yəni nə? Yəni ki, A parametrinin hansı qiyməti? 0 qiyməti. Keçdi 15-ə. Deyir ki, 20 üstü S ifadəsinin 20 üstü S bölünsün 2 üstü 2 S üstü gəl 1. Nəysə, yəni yazaq biz bunu. 20 üstü S. Aşağıda da baxın, əsaslar verilib 2 ilə 5. Mən 20-ni elə əsaslara gətirim ki, ixtisar eləyə bilim. Başa düşdünüz? Yəni, 20 nə deməkdir? 4 üstü S vuraq 5 üstü S deməkdir. Düzdür. Sonra burada da 2 üstü 2 S 2 üstü 2 S üstə gəl 1, vuraq 5 üstü S minus 1. Bu da bərabərdir. Deməli, bu 4 2 üstü 2 deməkdir. Yəni 2 üstü 2 S deməkdir. Düzdür. Vur 5 üstü S. Aşağıda da nə var? 2 üstü 2 S üstə gəl 1, vur 5
S minus 1. İndi heç nə. Biz 1-i 2 bölmə üstlərin çıxılması deməkdir. Onu da yazıram 2. Kəsir xəttini boş verirəm. 2 üstü 2S minus 2S plus 1 vuraq. 5 üstü S 5 üstü S minus S minus 1. Aynı oldu. Bu da bərabərdir. Deməli, bu 2 S'lər gedər. Qalar 2 üstü mənfi 1. 2 üstü mənfi 1. Vuraq. S'lər yenə gedər. Mənfi müsbət edir. Yəni 5 üstü 1. 5 üstü 1. Bu da eləyir. Nə uşaqlar? 5 bölünsün 2. 5 bölünsün 2 də nədir? 2 tam 10'da 5. 16-cı sualda nə deyir? Deyir ki, idman malları mağazasında Əbdülrəhman hər birinin qiyməti 600 manat olan velosiped satışını həyata keçirir. 2 velosiped alana 2-ci velosiped üçün 80% endirim edir. Amid 2 velosiped aldıqda neçə manat ödəniş etməlidir? Deməli, bir dənə alsaq 600 manat ödəyəcəyik. Düzdür. İkincisini alsaq, ikincisində 80% endirim olacaq. Yəni, ikincisi də qiymət təbii ki 600-dür. 600-ün amma 80% endirim olacaq. 600-ün 80% endirimdirsə 20% ödəyəcək deməkdir. Düzdür. Elə birbaşa %20-sini hesablayaq. 100-lə 600 gedir. 6 vur 20, 120 manat. Deməli ikinci velosipedimiz gələcək bizə 120 manata. Birincisini ödəyəcək 600, ikincisini ödəyəcək 120. Bu da eləyəcək nə? 720 manat. Bura aid nə oldu? Yəni, asandır da, düzdür uşaqlar. Yəni, 80% endirim olubsa, demək ki, 20%-ni ödəyirsiniz də malın qiymətinin. Keçdik 17-yə. Loqarifma 2 əsasdan 72. Çıxaq loqarifma 2 əsasdan 7, loqarifma 7 əsasdan 9. Aha, uşaqlar, burası sizə tanış gəlir. Loqarifma keçəndə düz suallar var idi. Loqarifm A əsasdan B vuraq. Loqarifm B əsasdan C vuraq. Loqarifm C əsasdan D və uzada bilərik bunu. Yəni, bu şəkildə bu B-lər, C-lər bu şəkildə gedir. Loqarifm 6 ifadə A və burada loqarifm A əsasdan D olur. Yaxşı. Yəni, burada da eyni şəkildə loqarifm 2 əsasdan 72. 72 nə deməkdir uşaqlar? 72 nə deməkdir? Nəsə, yazıq 72. Çıx. Burada da 7 ilə 7 gedər. Loqarifm 2 əsasdan 9. Hə, indi bu çıxma bölmə deməkdir axı. Düzdür. Loqarifm 2 əsasdan 72 bölünsün 9. Bu da eləyir. Loqarifm 2 əsasdan 8. 2 əsasdan 8 də 3-ə bərabərdir. Bilirik. 5-nə keçdi 18-ə. 18-ci sualda bir dənə sayda bərabərsizlik verilib. Natural həllərinin cəmini soruşur. Biz bərabərsizliyi həll eləmək üçün onu nə etməliyik? Vuruqlarını ayırmalıyıq. Vuruqlarını ayıranda nə edirik? Uşaqlar V teoremindən fikirləşək. X1 üstə gəl, X2 bərabər eləməlidir. Yəni, X-in əmsalının əksinə, yəni mənfi 6 da bu demək ki, müsbət 6. X1 vuraq, X2 də bərabər eləməlidir sərbəst sətin elə özünə. İndi fikirləşirik. Nəyi vuranda 5, toplayanda 6 eləyir. 5-lə 1-i. Çox sadə. 5-dən 1-i vuranda 5 eləyir, toplayanda da 6 eləyir. İndi biz tapdığımız bu x1-lə x2-ni yazırıq. x1 bərabərdir. 1, x2 də bərabərdir 5. Vuruqları ayıranda nə edirik? Kvadrat üçətini. X qoyun burdan yazım. X kvadratı çıx 6x üstə gəlsin 5 bərabərdir. Bunu vuruqları ayıranda burada a yoxdur. A olsa burada belə a yazacaqdıq. X minus x1, x minus x2. Mən keçən imtihanda dedim bunu bilmirsinizsə təkrarlayın. Nəysə, burada izah edeyim artıq. Deməli, baxın, bu kvadrat üçətini bu şəkildə vuruqlara ayırıq. Birinci köklərini tapırıq. Sonra gətirib x minus x1, x minus x2 yazırıq. Burada da bizim a-mız 1-dir, düzdür. Yəni, a yoxdur. Zətən a olsaydı, vietnə getməzdik. Sadəcə, mən istədim ki, ümumi halı yazım. Deməli, x kvadratı çıx 6x üstə gəl 5 bərabərdir. X minus x1, yəni x minus x1-imiz nədir? 1, yəni çıx 1. Və x minus x2. x2-miz nədir? 5. Çıx 5. İndi bizə deyir ki, bir dəqiqə bunu pozum. Bizə deyir ki, natural həllərinin cəmini tapın. Kiçik bərabərdir 0. Kiçik bərabərdir 0. Bunu unutmayaq. Kiçik
Burada kiçik bərabər lazım deyil. Onsuz da yəni bu buradan o yanına baxırıq. Aha. İndi yazırıq. Bir dənə ədəd oxu çəkirik. Burada qeyd edirik. Nəyi qeyd edirik burada? 0-ı. Burada 1, burada da 5-i. Deməli, natural həllərinin kiçik bərabərdir 0. Deməli, mən buna 5-dən yuxarı qiymət verdiyimdə uşaqlar, yəni x-a 5-dən yuxarı qiymət verdiyimdə bunların içi daxildə götürürük. Çünki baxın, kiçik bərabərdir 0. Hə, 5-dən böyük qiymət verdiyimdə müsbət alıram. 1-dən kiçik qiymət verdiyimdə də hər iki tərəf mənfi-mənfi olur. Yenə müsbət alıram. Düzdür? Ortada isə mənfi alıram. Verib yoxlaya bilərsiniz. Bu 0 mənə lazım deyil. Sadəcə ədəd oxunda, yəni hesablama başlanğıcını göstərmək üçün yazıram bu 0-ı. İndi bizə natural həllərinin cəmini istəyir. Uşaqlar, bunun natural həllərinin cəmi, yəni kiçik bərabərdə 0 olduğuna görə mən hansı aralığı götürməliyəm? Baxın, bu aralığı götürməliyəm. Çünki mənə kiçik bərabərdə 0 olsun deyir. Yəni mənfi olsun deyir. Mənfi olduğu aralıqda 1-dən 5 aralığıdır. 1 də daxildir, çünki bu addan görürsüz, kiçik bərabərdir 0. 1 üstə gəlsin 2, üstə gəlsin 3, üstə gəlsin 4 və 5 də daxildir, üstə gəlsin 5. Bu da eləyir nə? 5, 5, 10, 15. Cavab 15. Yaxşı. Keçdik 19-cu sualda. Deyir ki, bizə 3 dənə 15 üstü y verilib. 3 vuraq 15 üstü y bölünsün. Neçə dənə? 1, 2, 3, 4, 5. 5 dənə də 3 üstü y verilib. Bizə deyir ki, 375. Təniyi həll edin. Eləyək. Deməli, burada 3 üstü y ilə 15 üstü y ixtisar gedir. Necə? 3 vuraq 15-i yazıram. 3 üstü y vuraq 5 üstü y kimi. Düzdür? Qüvvət üstərə eyni olanda əsaslar vurulur. Yəni də 15 üstü y alıram. Yəni bunları vursam. Aşağıda da 5 vuraq 3 üstü y. 3 üstü y ilə 3 üstü y gedir. Bərabər 375 yazım. 375. Deməli, nə olur? 3 vuraq 5 üstü y çıx 1. Yəni, bu 5 üstü 1-dir də. Düzdür, daha kəsirdən istəmirəm kəsir yazmaq. Bunu 5 üstü y-miz 1 kimi yazıram. Bərabərdir 375. İndi 5 üstü y-minus 5 üstü y-minus 1-də bərabər olur. Hər tərəfi 3-ə bölürəm. Hər tərəfi 3-ə böləndə nə inir? 1, 75-də də deyəsən 25, yəni 125. Aha, 5 üstü y minus 1, 125-dirsə, demək ki, y minus 1 neçə olmalıdır? 5 üstü 3, 125 edir də. Yəni, bura neçə olmalıdır? 3 olmalıdır, bəli. Y də bərabər də 4-də. Həll elədik. 20-ci sualda deyir ki, müstəvini kəsməyən AB parçasının uclarından və M orta nöqtəsindən müstəvini A1, B1 və M1 nöqtələrini kəsən paralel düz xətlər çəkilmişdir. A, A1, 8, M, M1, 11 olarsa, B, B1 parçasının uzunluğu neçə santimetr edər? Deməli, bir müstəvi düşünək. Düşündük. Deməli, bir A, B parçası var. Bu da bizim olsun. A, B parçamız. Bu parçanın uclarından, baxın, burdan paralel düz xətlər çəkilib. Və M-də orta nöqtəsidir. Aha, M-də orta nöqtəsidir. M-lə də paralel düz xətlər çəkilib. Baxın, bu şəkildə. İndi, bu A1-dir. Bu M1-dir. Bu da B1-dir. Müstəviyə çəkilib. Bura AA1 8-dir. Bura 11-dir. Bizdən nəyə soruşur? BB1-i soruşur. Bu da deyək X. BB1-də olsun X. Uşaqlar, bu əslində bir trapesiyadır. Trapesiyadır niyə? Çünki AA1 ilə BB1 nədir? Paraleldir, düzdür. MM1 də orta xətdir. O da orta xət olduğunu haradan bilirəm. Orta nöqtəsindən çəkilir və paraleldirsə, demək ki, buranı da bərabər hissələrə böləcək. Və orta xət nədir? Oturacaqların cəminin yarısı. Yəni, 11 bərabərdir 8, üstə gəlsin x bölünsün 2-yə. X də bərabərdir, daha doğrusu 8 üstə gəl, x bərabərdir 22-yə. X də bərabərdir, neçə olur? 14 olur, deyəsən, hə? 14. 14-də. Ay, nə oldu? Demək ki, bu 14 imiş. Keçdi 21-ə. Daxili bucaqların cəmi 1080 olan qabarıq çox bucaqlının neçə tərəfi var?
Qabarıq çox bucaqlı, elə bizim gördüyümüz bütün çox bucaqlar qabarıq çox bucaqlıdır. Yəni bu sizi çaşdırmasın. Yəni bizim dərsliklərdə keçdiyimiz, proqramda keçdiyimiz elə qabarıq bütün çox bucaqlar qabarıqdır. Qabarıq çox bucaqlının da daxili bucaqların cəmi hansı üstünlüyün hesablanır? 180 vuraq n minus 2 ilə. Bu da eləyir 1080. Yəni bu n yəni çox bucaqlının məsələn 4 bucaqlıda 4-dür, 3 bucaqlıda 3-dür bu n. Neyse. Deməli, n minus 2 bərabərdir 1080 bölünsün 180. N minus 2 bərabər olur neçəyə? 1080, 180-ə bölünür uşaqlar. 6 dəfə yiyir. 6 dəfə. Məncə, hə, 1080 bölünsün 180. 6 dəfə 6. 0, 6, 8, 48. 6 vur 1, bəli. Neyse 6 n de beraber oldu 8'e. Aynı oldu. N beraber oldu 8'e. Neçə tərəf var? 8. Keçdik 22-ci suala. Oturacağının radius 5 cm olan bu konusdur, yəni ki, konus. Konusun ox kəsiyi düz bucaqlı üç bucaqdır. Konusun tam səthinin sahəsini tapın. Oturacağın radiusu 5'dir. Bir tane konus çəkək. Aha. Ox kəsiyi düz bucaqlı 3 bucaqdır. Düz bucaqlı 3 bucaqdırsa, uşaqlar, bu ox kəsiyi budur da, qoyun belə başqa rənglə göstereyim. Baxın, bu konusun ox kəsiyidir. Və bu düz bucaqlı 3 bucaqdırsa, uşaqlar, baxın, bu düz bucaqdır. Yaxşı? Bu düz bucaqdır. Bu təpə bucağı düz bucaqdır. Konusun tam səthinin sahəsini soruşur. Ox kəsiyi düz bucaqlı 3 bucaqdır deyir. Radiusu 5'dir deyir. Radiusu 5'dirsə, onda bu oturacaq 10 eləyəcək. Düzdür? 10. Yəni, gəlin bir də göstərək elə. 5, 5. Bizə nə istəyir? Konusun tam səthinin sahəsi. Konusun tam səthinin sahəsi üçün bizə nə lazımdır? S tam. Birinci bunu müəyyənləşdirək. Bərabərdir. S tam, yəni. Baxın, birinci belə şəkildən göstərim. Baxın, biz konusu açanda, uşaqlar, baxın, belə bir şey yandır. Yaxşı? Baxın, belə bir şey yandır. Yumru yandır. Aynı oldu, baxın, belə. Aha, bir də baxın, üstə gəl, belə bir şey yandır. Yəni, bir əlinizdə bir, necə deyim, kösə babağı kimi bir şey varsa, açın istəyirsiniz, baxın. Bu, düz xətt deyil, bu, belə şey, əyridir. Bu, elə bir ki, PRL-dir. Bu da PR kvadratıdır. Aydın oldu. PR kvadratı. Yəni oturacağın sayısı. Yəni S yan. Qısaca desək S yan. Buradır. S oturacaq da buradır. Aydın oldu. Yəni belə düz durur. Heç vaxt açarda görməyəcəksiniz. Mən sadəcə yaxşı başa düşməyin üçün belə çəkdim. Bu PRL. Yan səthinin sayısı. Bu da PR kvadratı. Oturacağın sayısı. İstənilən konusun açılışı bu şəkildədir. İndi. Bizə nə lazımdır, yəni? Bizə R var. L lazımdır. L-i nətər tapacaq? Yəni, baxın, bu L lazımdır. Yəni, buna konusunu doğranı deyilər. Necə tapacaq? Biz bu düz bucaqlı üç bucaqda, baxın, bu düz bucaq təpəsindən bir dənə median çəksək. Bu median həm də hündürlük olacaq. Həm də bunun mərkəzinə düşəcək. Aynı oldu. Ümumiyyətlə, düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilən düz bucaq təpəsindən çəkilən median həm də hündürlükdür. Həm də bu bərabər yanlı üç bucaqdır deyə uşaqlar. Bu bərabər yanlı üç bucaqdır deyə bu həm hündürlükdür, həm mediandır, həm tənböləndir. Aynı oldu. Yəni bu həm h-dır, həm də 5-dir. Başa düşdünüz? Yəni təkrar edirəm. Bu bərabər yanlı üç bucaqdır. Və bərabər yanlı, düz bucaqlı üç bucaqdır. Buna görə də, bərabər yanlı üç bucaq olduğuna görə bu H həm mediandır, həm də tənböləndir. Və bu H-ı necə tapırıq? Bu H-ı düz bucaqlı üç bucaq təpəsindən çəkilən median olduğuna görə bu H elə böldüyü o beşlərdən birinə bərabərdir. Bu iki qaydanın birləşməsi bizə bu misal üçün çox vacibdir. S tam bərabər olur onda. PRL, yəni pi vuraq, R, yəni 5 vuraq. Bunu artıq tapdıq da, bu düz bucaq əmələ gətirirəm. Axı, bərabər yanlış bucaqda. H həm də
median həm də haşdır. Yəni bura L bərabər olur 5 5 olsa 5 kökdə 2-yə. Düzdür, necəsinin də 1 idi. Düzbucaqlı üçbucaqda bərabər yanlı düzbucaqlı üçbucaq olur həm də. Nə olur? 5 kökdə 2. Deməli R-imiz oldu 5, L-imiz oldu uğur 5. Neçədən vuruldu burada? Aha, 5 kökdə 2. Üstə gəlsin pi r kvadratı, yəni 25 pi. İndi S tam nəyə bərabərdir? S tam bərabərdir. 25 pi-nin mürtərzə xaricində çıxara bilərik, çıxarmaya da bilərik. Ürəyiniz necə istəyir, elə eləyin. Çıxarsaz pi vuraq. 25 kökdə 2 üstə gəl 25 olur. 25 pi-ni də çıxara bilərsiniz. Yəni ortaq olan hər şeyi çıxaraq deyirsinizsə 25 pi burada da olur. Kökdə 2 üstə gəl 1. Hansında yazsaz onsa düzdür. Keçdik 23-cü sualda deyir ki, sahəsi 108 sm 108 kvadrat sm olan trapesiyan oturacaqlarının biri hündürlüyünə 3 sm böyükdür. Digər isə 4 sm kiçikdir. Belə oxşatmağa çalışaq. Deməli, bu olsun bizim haşımız. Bu oturacağımız haş üstə gəl 3 olsun. Yəni toplam. Bura. Bunu başqa rənglə göstərim. Yəni bura. H üstə gəl 3-dür və burada H minus 9-dur. H minus 9. Trapesiyanın hündürlüyü neçə santimetrdir? Sahəsi 108 verib. Ümumiyyətlə, biz trapesiyanın sahəsini necə hesablayırıq uşaqlar? Oturacaqların cəminin yarısı, yəni orta xətt vuraq hündürlük, düzdür. Orta xətt, yəni oturacaqların cəminin yarısını hesablayarkən H üstə gəl 3, üstə gəl H minus 9 bölünsün 2, vuraq haş. Bu da deməli 108 imiş. İndi burada nə olar? 2 haş 2 haş çıx 6 böl 2 vur haş bərabərdir 108. 180 yox, 108. 108. Onda 2 haş minus 6. Yəni bu 2 haşın kvadratı eləyir. 2 haşın yox, niyə 2 haşı bölək də elə 2 haşın minus 6-nı 2-yə bölək eləyir. Haş minus 3 vur h bərabərdir 108. Yəni h-ın kvadratı çıx 3h. Bu da bu tərəfə keçirsək çıx 108 bərabərdir 0. Deməli vietnə fikirləşsək h1 üstə gəl h2 bərabərdir ikinci hədin ən sağının əksinə, yəni 3-ə h1 vuraq h2 də bərabərdir mənfi 108-in özünə. Deməli fikirləşirik hansı ədədləri toplasaq 3 vursaq 108 eləyər. 108. 108 nəyin nəyə hasil idi? 12 vur 9 kimi fikirləşsək 12 vur 9 108. Aha. Və bunu diskriminantla da eləyə bilərsiniz. Əgər belə fikirləşə bilmirsinizsə, amma belə çox məsələn vietlə çox işləyə-işləyə yəni öyrəşirsiniz belə hesablamağa da. Deməli, H1-imiz oldu nə? Deməli, nə deyir? 12 vur 9 dedi, amma onları toplayanda müsbət 3 eləməlidir. Yəni, mənfi 9 və H2 də olmalıdır, 12. Bizə hündürlük tapırıq, düzdürmü? Hündürlük mənfi 9 ola bilərmi? Xeyir. Demək ki, cavabımız oldu 12. Cavab 12, H bərabər də 12. Keçdi 24-cü sualı. Deyir ki, torbada bir neçə qara, 3 sarı və 5 mavi kürəcik var. Çıxarılan kürəciyin qara və ya mavi olması və ya aha, və ya deyilsə, yəni işlər asandır, rahat olmağa dəyməz. Olması hadisəsinin ehtimalı sıfırdan %75 olarsa qara kürəciklərin sayını tapın. Demək biz nə edirdik həmişə? Məxrəcdə yazırdıq mümkün bütün halların sayı. Mümkün bütün hallar nədir? Torbada bir neçə qara var. Bilmirəm sayını. 3 dənə sarı var, 5 dənə mavi var. Yəni mən burada məsələn qaraya Q desəm Q üstə gəlsin. Necə 3 sarı, 5 mavi, 8. Və çıxarılan kürəciyin qara və ya mavi olması ehtimalının ehtimalı sıfırdan 175 olarsa, yəni mən bir dənə kürəcik çıxaracağam. Buradan, yəni Q üstə gəl 8-dən bir dənə kürəcik çıxaracağam. Deməli, torbadan bir nə çıxarmalıyam?
Yagara veya mavi, yani ki skambinzon karalar neydi? Q dediği karalara Q'den bir veya dediğine göre plus mavi olması, yani maviden işte denedi 5 denedi 5'ten 1 beraber de 0 tam %75, o da uşaklar 4'te 3 demekti, bir başta 4'te 3 yazım. Yani böyle yazmak, kesrine yazmak işimizi asanlaştıracak, çarpaz vurmak için. İndi biz bir kombinzon n'den bir neye beraberdi? Ele n'in özüne. Yani bu ne olacak? Q üste gel 5. Aşağıda ne olacak? Q üste gel 8'den 1. Yani ele, bu da Q üste gel 8 olacak. Düzdü. Yani 1. Yani burada 1 varsa ele birbaşa köstəgə 8 yazırıq. Bərabərdir 4-də 3. Biz bunları çarpaz vursaq nəyəcək? 4 köstəgə 5 bunu buradan yazıram. Bərabərdir 4 köstəgə 5 bərabərdir 3 köstəgə 8. 3 köstəgə 8. Burada açsaq 4 qara üstəgəl 20 bərabərdir 3 qara üstəgəl 24. 3 karanı geçirəm. Bu tərəfə 4 kara çıx, 3 kara eləyir qaraların sayı bərabərdir 24 çıx 20. O zaman qaraların sayı bərabərdir 4-ə. Bu da bizim cavabımız. Keçək 25-ci və sonuncu suala. Cədvəldə ingilis dili kursunun ümumi biliklər və IELTS qruplarında iştirak edən qız və oğlanların sayı verilmişdir. IELTS qrupundakı qızların sayı ümumi biliklər qrupundakı oğlanların sayının hansı hissəsini təşkil edir? Deməli cədvəl tam dolu bir şəkildə verilib də mənə, düzdür, cəmi də verilib. Nə var ki bunu eləməyə? Hər şey, yəni cədvəl dolduracaq bir şey yoxdur, hər şey verilib. Deməli, oğlanların sayı 3y-dir. Oğlanların sayı 3y-dir. Qızların sayı 6x-dir ümumi biliklərdəki və toplamda 3y üstə gəl 6x. Mənə verir toplam ümumi biliklərdəki uşaqların sayını, yəni 90. İndi mən x-i, y-i tapandan sonra uşaqlar ümumi biliklər qrupundakı oğlanların sayı, yəni ümumi biliklər qrupundakı oğlanların sayı nədir? 3 y-in IELTS qrupundakı qızların sayı. IELTS qrupundakı qızlar hansılardır? Yəni x 3 y-in hansı hissəsində? Mənə nə lazım? Yəni x bölünsün 2 y bərabərdir sual. Bax bunu axtarıram. Bunu axtarıb tapmaq üçün də mənə lazım ki x y-i tapım. Düzdür? Ona görə də burada sistem qururam. Y-y-dir, x-x-dir deyə. Yəni 3 y üstə gəlsin 6 x bərabərdir 90. Y üstə gəlsin x də bərabərdir 20 isə. İstəyirsiniz əvəz etməklə, istəyirsiniz toplama ilə eləyin. Mən burada nə eləyərdim? Mən toplama eləyərdim. Bu da 3-ə vurardım. 3 y üstə gəl 6 x bərabərdir 90. 3-ə vurardım. Deməli 3 y üstə gəl hər iki tərəf təbii ki vururam. 3x bərabərdir 60. Sonra tərəf-tərəfə çıxardım. 3 y-lər gedərdi. 6x-dən 3x çıxanda 3x eləyərdi. 90-dan da 60 çıxanda 30 eləyərdi. X bərabər olardı 10-a. Y-də x-i gətirib bax burada yerinə qoyardım. Y-də bərabər olardı elə 10-a. Aynı oldu. X 10, y 10. İndi gətirib burada yerinə qoyuram. X 10 tapdım. Hər şeyi düzəldim belə. Y-də nə tapdım? 10 tapdım. Yəni 3 vur 10. 10-lar gedər. Cavab olar 3-də 1. Baxın, burada nə deyir? IELTS qrupundakı qızların sayı, yəni x, ümumi biliklər qrupundakı oğlanların sayının, yəni 3y-in hansı hissəsini təşkil edir? Ümumiyyətlə, ın indidiyini, yəni məxrəcə yazırsınız. X böl 3y. Bunu bayaq ötəri izah eləmişdim, ona görə təkrar qayıdıb izah elədim. Ümumi biliklər qrupundakı oğlanların sayının, yəni görürsünüz, hansı hissəsini, yəni x, 3y-in hansı hissəsini təşkil edir? Belə. Başta x, y yerinə qoyandan sonra cavab olur 3-də 1. Belə. Hər birinizə uğurlar arzulayıram. 29 və 30 aprel imtihanı olacaq şagirdlərə faydalı olmasını diləyirəm. İnşallah görüşərik. Sağlıqla qalın.